Dünya ən çox istehlak olunan ərzaq məhsullarının şəkər və düyünün yeni bahalaşma dalğası ilə üz-üzədir. Əslində 2023-cü ilin oktyabr ayı ilə müqayisədə şəkər yetərincə bahalaşıb Braziliya şəkər qamışı və şəkər tozu istehsalçıları assosiasiyasının məlumatına görə, ölkənin şəkər xammalı ilə məşğul olan əsas rayonlarında oktyabr ayından 2024-cü il yanvarın ortalarına kimi xammalın toptan satış qiymətləri 25% artıb. Bu, təbii ki, bütün dünya üzrə pərakəndə satış qiymətlərinə öz təsirini göstərməkdədi. İndi isə qiymət artımı maratonuna Hindistan qoşulmaqdadır. Dünya bazarında Braziliyadan sonra ikinci şəkər istehsalçısı olan bu ölkədə qiymətlər istehsalın azalması zühnəndən artır. Belə ki, şəkər mövsümünün başlandığı oktyabr ayının əvvəlindən yanvarın sonuna kimi Hindistanda şəkər istehsalı 3.2 faiz azalıb. Hindistan şəkər zavodları birliyi mövsümün sonuna kimi istehsalın 10 faiz azalacağını gözləyir. Bu isə təbii ki, bütün dünya üzrə qiymətlərə təsir göstərəcək. Birliyi istehsal azalmasının quraqlıq üzündən baş verdiyini vurğulayır. Məsələ bundadır ki, Hindistanda son 5 il üzrə ən aşağı yağıntı qeydə alınıb. Quraqlıq dünya üzrə 3-cü şəkər istehsalçısı olan Taylanda isə daha sərt təsir göstərib. Bu ölkədə şəkər istehsalının 2023-cü il oktyobrun əvvəlindən 2024-cü il sentyobrun sonuna kimi dövr edən bu mövsümdə əvvəlki mövsümlə müqayisədə 36% azalacağı proqnozlaşdırılır. Beynəlxalq Şəkər Təşkilatı əsas istehsalçılarda müşahidə edilən prosesləri nəzərə alaraq bütün dünya üzrə şəkər istehsalının 1.2% azalaraq 174.8 milyon tona düşəcəyini bildirir. Təşkilatın fikrincə bu istehlak bazarında toplam ölçüsü 2.1 milyon tona çatan bir qıtlığın yaranmasına səbəb olacaq. Bu isə təbii ki, qiymətləri artıran amilə çevriləcək. Qurağlıq üzündən hökumət Hindistanda düyü ixracına 20% də gömrük rüsumu tətbiq etməyə başlayıb. 2024-cü il martın 31-inə kimi qüvvədə olan rüsumun vaxtının uzadılacağı gözlənilir. Bu rüsum sayəsində Hindistan 2023-cü ilin aprel ayından dekabra kimi dünya bazarına düyü ixracını 29% azaltmağa nail olub. Nəticədə 2023-cü ilin dekabrında illik ərzaq inflyasiyası göstəricisini 10%-ə endirə bilib. Dünyadakı mənzəriyə baxdıqda Hindistanın inflyasiyanı cilovlama səyləri yetərincə məntiqli görünür. Çünki bir çox ölkələr 2023-cü ildə ciddi inflyasiya problemi ilə üzləşiblər. Məsələn, dünya üzrə inflyasiya lideri Argentinada dekabr ayında illik inflyasiya 211% olub. Onun ardınca 192% inflyasiya qeydə alınmış Lüban və göstəricisi 190% olan Venesuela gəlir. 2023-cü il 8.8% lik illik inflyasiya göstəricisi ilə başa vuran Azərbaycanın yerləşdiyi coğrafiyada da bu ciddi problemdir. Məsələn, İranda illik inflyasiya 40%, Türkiyədə isə 65% olub. Hər iki ölkə ilə Azərbaycanın sıx ticarət əlaqələri olmasına baxmayaraq, hökumət daxili bazarı bu dövlətlərdən idxal olunan inflyasiyanın təsirlərindən qorumağı bacarıb. 2023-cü ildə Azərbaycan inflyasiyanın cilovlanması üzrə çevik iqtisadi idarəetmə təcrübəsi qazanıb. Bu ölkənin Hindistan və Braziliyadan qaynaqlanan inflyasiya dalğasının da öhdəsindən gələcəyinə inam yaradır.